gün mən təhqir alınam. 70 hesabında deyirlər. Nə deyirlər? Əybi yox, qoy mən 70 hesabın olum. Əybi yox, sən məni təhqir et. Mən haq yolundayım. Prezident aparatının kabinetində oturub kalbasayla 50-50 vuranlardan nə gözləmək olardı? Nə gözləmək olardı? Ancaq indi xalqın üzürsən, birə bax, xalqın üzürsən, xalqın, xalqın, xalqımızın çağırışı ilə, müraciəti ilə dahi Ulu Öndər Heydər Əliyev gəlməsəydi, Zəhra xanım, indi bugün sizinlə mən bu cür debatlamamı deyim, söhbət edəcəydim mi? Xeyr, biz indi dənizdə balıqlara yem idi və yaxud da ermənilərdə biz əlinin altında qul kimi işləyirdik. İsmail Bey, indi siz öz fikirlərinizi bildirirsiniz, amma belə bir həqiqət də var ki, Elçi Bey'in vaxtında Rus qoşunları ölkədən çıxarıldı, uşaq pulları verilirdi. Yaxşı, Rus qoşunları intiharlar artmamışdı. Deyirsə, kalbasa ara yiyirdilər. Amma kalbasa ara yiyən adamların uşaq pulu sayəsində siz də böyümüz sağıb. Bu da bir həqiqət daxı. Amma indi uşaq pulu verilmir. Siz deyirsiniz ki, ölkədə hər şey gözəl olacaq, düzələcək və s. Yaxşı, bu bahalaşma nə zaman düzələcək? Misal üçün, mənim də aldığım ən sevdiyim şirniyyat, əgər 1 manat 75 qəpiydirsə, mən bugün marketdə onu 2 manat 30 qəpiyə gördüm və mənim ürəyim partladı. Mən əminəm ki, ailədə 4-5 uşaqlı adamlar da mənim kimi eyni düşüncədədir və əminəm ki, 4-5 uşaqla marketə girmir. Çünki hər uşağın özünə görə öz istəkləri olur. Bəs bununla bağlı nə düşünürsünüz? Sahibkardır. Əsas odur ki, keyfiyyət olsun, keyfiyyət olsun. Bir də bir söz deyim ki, nəzarət var da, keyfiyyət üzrə nəzarət var. Misal üçün, kalbasa alırsan, içindən dəmir çıxır. Buna necə nəzarət eləyirlər? O kalbasanı götürürsünüz və o çeki də, qəbzini də götürürsünüz. Qida Təhlükəsizliyi Nazirliyinin qaynar xəttinə rəsmi olaraq məlumatı verirsiniz. İnandırım ki, yüksək səviyyədə araşdırmalarını aparacaq. Lazımı gəlirsə, sizin təqaz... Mənim yetirdim, bu mənim mədəmə çiçeyinin olardı. Yox, sən axı kəsirsən, sən görürsən ki, məsələn, onun içində hansı əşya var. Görmədim də, artmışım. Yox, kəsməmiş, yiyə bilməzsən. Kəsməlisən. Deməli, xalqda var, millətdə var. Yaxşıdır vəziyyət. Azından, mənə bilən görsədin, mənə görsədin görüm bir məzar ki, kimsə azından dünyasını dəyişir. Toxluqdan da idi, öyə olur. Toxluqdan çox yemək. Beyxudu da qazilər var, acından özünü yandırır. O qaziləri aclıqdan ölməsi bu yalan absurdur, absurdur tam. Qohumlarınızla, dostlarınızla, hətta düşmanlarınız varsa, danışmırsa, illərlə küsülüdürsə, onlarla barışın. Önəmlidir bizim səsimiz. Mənə çox gözəl idi, amma siz qan salmaq istəyirsiniz. İnsan düşməni ilə necə gedib söz versin? Yox, düşməni ilə ona görə barışsın ki, düşməni ilə izah etsin ki, bax, mən səninlə barışıram. Gəl, nəyə görə barışıram? Vətənimin, dövlətimin gələcəyinə görə gedək İlham Əliyevə səsimizi verək. Səsimizi verək ki, gələcəyimi də görəm. Səki qan salmaq istəyirsiniz ya, o cümlə. Yox, qan düşə bilməz, ona görə hüquq dövlətdə yaşayırıq. Siz hələ də hal-hazırda mitin keçiriləndə adamları polisin yerinə patrula salırsınız? Mən polisdə işləmirəm və yaxud da nəsə şeyləm. Mən Azərbaycan dövlətimin, xalqımın, millətimin yanındayam. Siz bayaqdandan deyirdiniz bu kalbasa araq yiyənlər və s. Amma sizə deyim ki, həmin dövrdə çörək 10 qəpik bahalaşdığı zaman xalq prezidentin gözünü deşirdi ki, niyə bahalaşdırırsa və bir gecədə çörəyin qiyməti düşmüşdür. Əftər. Zəhra xanım, sıralar o sürət olurdu, növbələr olurdu. Atın yeməyini verirdilər. Atın arpasından çörək edirdilər. Hansı çörəkdən danışsız qiymətdən çörək tapırdı millət? Millət az qalırdı ətini yesin. Millət azından, suzundan, atın arpasından çörək edərək
ona siz ucuzluq deyirdi. Bəli, atın arpası ucuz olmalıydı, çörək adı ilə də satıb, xalq da ucuz çörək alırdı.